Bura biometrik pasportların verildiği məkandır. Bu pasportların verilməsinə sentyabrın 2-sindən başlanıb. Sentyabrın 3-ündən isə artıq bu cür mərkəz fəaliyyət göstərir. Bir neçə il öncə vətəndaşlar ümumi vətəndaş pasportu almaq üçün saatlarla növbəyə dayanmalı olurdusa, bugün həmin proses asandan da asandır. Hətta o vaxtlar həftənin bir neçə günü sənədlərin qəbulu, yerdə qalan günlər isə hazır sənədlərin vətəndaşlara verilməsi üçün nəzərdə tutulurdusa, indi ən çox 10 iş günü ərzində siz ümumi vətəndaş pasportunuzu əlinizə ala bilərsiniz. Artıq 2 gündür ki, Azərbaycan vətəndaşlarına biometrik pasportların verilməsinə start verilib. Biometrik pasportlar ümumi vətəndaş pasportunu əvəzləyəcək. Yeni pasportun üstünlükləri ondan ibarətdir ki, bu pasportda sənədin sahibi ilə bağlı daha dəqiq informasiya yer alacaq. Sadəcə həmin informasiyaların çoxu xaricdən görünməzdir və məlumat yalnız xüsusi aparatla oxuna bilir. İlk baxışda adi pasportlara oxşayan biometrik pasportların üz qabığında biometrik loqo yer alır. Bu loqo biometrik pasportlar üçün beynəlxalq işarədir və pasportun xüsusi çipə malik olduğunu təsdiqləyir. Çipdə pasport haqqında bilgilər və onun sahibinin biometrik məlumatı saxlanılır. Hələlik Bakıda biometrik pasportlar bir ünvanda, Rəşid Behbudov küçəsindəki Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin Bakı Regional Mərkəzinin inzibati binasında verilir. Binanın birinci mərtəbəsində elektron növbələri tənzimləyən bu cür xüsusi köşklər quraşdırılıb. İndi mən yaxınlaşıram köşkə və şəxsiyyət vəsiqəmi daxil edirəm. Budur, növbə qəbzi çıxdı, 203-cü şəxs. İndi isə sənədlərimin qəbul olması üçün əyləşib öz növbəmin çatmasını gözləyəcəm. Zalda eyni vaxtda 24 vətəndaşa xidmət göstərmək, gün ərzində isə orta hesabla 700-dən artıq şəxsin sənədlərini qəbul etmək mümkündür. Burada fotoşəkillərin çəkilməsi üçün biometrik fotokabinələr, əl barmaq izlərinin alınması üçün müasir daktiloskopik avadanlıqlar, məlumatların dərhal bazaya ötürülməsi, həmçinin xüsusi yoxlamaların keçirilməsi üçün müvafiq proqram təminatı ilə təchiz edilmiş kompüterlər və digər texniki vasitələr yerləşdirilib. İkinci mərtəbədə isə pasportların verilməsi və hazırlanması prosesi həyata keçirilir. Burada insanlar aldıqları pasportun elektron daşıyıcılarında, yəni çiplərdə özləri haqqında məlumatı yoxlamaq üçün bu cür elektron köşklər quraşdırılıb. Mərkəzdə həmçinin tibb məntəqəsi, hicablı qadınların şəkil çəkdirməsi üçün xüsusi otaq var. Yaxın vaxtlarda mərkəzdə vətəndaşların şikayətlərini rahat şəkildə bildirmələri üçün xüsusi qutularda quraşdırılacaq. Burada sənədlərin qəbulu prosesi cəmi bir neçə dəqiqə çəkir. Azərbaycanda ilk biometrik pasport alanlardan biri də mənəm. İndi xüsusi kabinədə şəklim çəkilir, sonra isə əl izlərim götürüləcək. Biometrik pasportların verilməsində əsas fərqlərdən biri də burada insanların əl izlərinin qeydə alınmasıdır. Şəkillə yanaşı əl izləri də pasportun üzərindəki mikroçipə daxil edilir. Qeyd edək ki, biometrik xarakteristikalar insandan ayrılmazdır və onu ömrü boyu müşahidə edir. Mərkəzdə olduğumuz müddətdə vətəndaşların bura axınını müşahidə etdik. İnsanlar onlara göstərilən xidmətdən razı görünürdü. Prezidentimizin əmri var o vaxtda. 10 gün srokundan verilməlidir pasportlar bütün şəxslərə. Xidmət Allaha şükür, bundan gözəl xidmət nə olmalıdır? Lap əladır, bəyənilsin. Mən birinci səfərdə alıram, ancaq çox yaxşıdır, çox. Yəni, dünənləri vermişəm, bugün alıram. Biometrik pasportun içində çip var. Həm də o köynə pasportlardan səhifəsi çoxdur, 50 dənədir. Bu pasport ondan dəyişilir ki, mən tək gedə bilərəm xarici ölkələrə. Biometrik pasportları bir yaşına dək uşaqlardan tutmuş hər kəs ala bilər. Sadəcə qiymətlər yaşa və pasportların verilmə müddətinə görə dəyişir. Leyla Abdullayeva, Vüsal Vidadioğlu, Yurt Xəbər.